hegemonluğuna bak, aslanın budurmuşluğuna bak. Sen kimsen, ne cemaatin evine girirsen, kaşkaldak canlısını da söndürürsen, yanıp yakılırım, sürüyerim bunu beni. Şüven şeydi. Gir zorla cemaatin evinde kal, üzü gelmesin demeye duracağız. Hele bir tur cemaati telefonu da söndürse, kudur seni. Kanlıcık şeydi o Tima. Leman şöhbetin ahır ne oldu? Son koydum, ilan başını ezdim. Ne deyelim? Benden başa çıkabilmeli. Söz çatdırabilmeli. Dengeledi, yalvar yakar eledi. Ben dedim ki... Ev yok. Ha, ben öyle bir kancık mehlukam ki kimse bir adım geri atmayınca ben geri adam. Siz dünen görmediniz mi? Başka yerlerin adını çekirdim, başa düştü. Bu insan başına hava geldi, ahırda ya, yıldı, yalvar yakar eledi. Bəli, gəl vardı. Nəhamdır, nədir? Deyil, kim əkən səsə deyil. Qoydum, hə? Qoy, qoy, əmələ gəl! Mikrofonu qoy. Hə? Qurtdum. Deyil, yox, qoyma. Qurtdum, ha? Bir gəl. Gəl, gəl, mən səhəbə gəl. Gəl, gəl. Qulaqda dilində. Gəl, gəl, demirə bana işte. Əm, bas bayraq. Babiş, ona denen ki, senin açtığın söhbəti hələ yavaş yavaş bağlayıram denen. Millet gəlir tökülüşüm üstümə, indi sakitləşir cəmaat. Denen indi bağlayıram hələ söhbəti. Yavaş yavaş da, birdən birə bağlaya bilmərəm axım, yavaş yavaş. İlanın başını bir gün içində əzdim. Söhbəti də bir neçə gün ərzində bağlamalıyam. Aa.